Millət, salam aleyküm. Millət, nə olar ki, bax bu boyda əziyyət çəkirik, dəyər hamısı əl işlərimdir. Bir dənə gözəl bəyən edin dostlar, bu sağdakı ürəyin üzərinə vurun, bəyənin. Qoyun bir dəfə bu kasıbların da, bu əl zəhmətkeş oğlanların da əl işləri kəşfədə düşsün dostlar. Xahiş edirəm. TikToka girirsən, baxırsan ki, İraq yaxşılarından, səviyyəsizlərin də əziyyəti videoları pastayan kəşfiyyətdədir. Nə olar ki, bax bu bəyən üzərindən də vurun, bax burada bir dənə ürək var ha, bəyən. Onun üzərinə vurun, qoyun bir dəfə bu gözəl insanların da əlinin zəhmətindən dolanan insanların da əl işləri kəşfədə düşsün. İnşallah qəlbi təmiz insan, gözəl insan bizi başa düşər, bizim videolarımızı bəyənər. Dostlar, mənim bu videom da tezliklə kəşfədə düşər. Öpürəm hər birinizi. Bəyənsən, bəyənməsən də Allah razı olsun. Dostlar, öpürəm.